22 iyul Milli Mətbuat günündə Prezident İlham Əliyev iki şəhid jurnalistin, Azərtacın əməkdaşı İbrahimov Məhərrəm Əlioğlunun və ASTV-nin operatoru Abuşov Sirac Abuşovlunun ailələrinə mənzillər hədiyə edib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev şəhid jurnalistlərin ailələrini ziyarət edərək mənzillərin sənədlərini, həmçinin şəhid ailəsi vəsiqəsini və onlara təyin olunmuş sosial ödənişlərin kartlarını təqdim edib. Nazir bildirib ki, Prezident İlham Əliyevin 14 iyul 2021-ci il tarixli sərəncamı ilə hər iki şəhid jurnalistimiz 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə də təltif edilib. Bugün isə dövlət başçısının tapşırığına əsasən şəhidlərimizin yaşadıqları əraziyə yaxın məsafədə yerləşən yaşayış komplekslərindən mənzillərin sənədləri təqdim edilir. Eyni zamanda Məhərrəm İbrahimov və Sirac Abuşova şəhid statusu verilib və onların ailə üzvlərinə şəhid ailələri üçün nəzərdə tutulan sosial ödənişlər təyin olunub. Şəhid jurnalistlərin ailə üzvləri göstərilən yüksək qayğıya yeni mənzillə təmin edildiklərinə görə Prezident İlham Əliyevə minnətdarlıqlarını ifadə ediblər. Qeyd edək ki, işğaldan azad olunmuş ərazilərin çəkilişini həyata keçirən Məhərrəm İbrahimov və Sirac Abuşov iyunun 4-də onları aparan nəqliyyat vasitəsinin Kəlbəcər rayonunun Susuzluq kəndi ərazisində erməni təxribatı nəticəsində tank əleyhinə minaya düşərək şəhid olublar.